Rahim İskenderli, salam qardaş, yatarsan nə var, nə yox? Rahim İskenderli. Əgər mənə deyirsə, təşəkkürlər qardaş, sağ ol. Bəlkə də bəzən burada da yazışırsınız bir-birinizlə. Allah sizdən razı olsun, əziz tamaşaçılar. Güllər, Allah ruhunu şad etsin ulu öndərimiz Məmməd Əmin Rəsulzadənin. İsfəndiyar Bayramov, salam Səngər TV-yə, salam Aqil müəllim və izləyicilər, salamlar, hörmətli İsfəndiyar bəy. Günlər, salam, tabliğa bir salam Aqil bəy və hörmətli izləyicilər. Sərxan, salam Aqil bəy və çox dəyərli izləyicilər, salam Sərxan bəy, hər vaxtınız xeyir olsun. Nicat Mehmet, salam, hər vaxtınız xeyir olsun. Sərxan, haqqını istəyən qazini həbs ediblər. Demek ki, əziz izləyicilər, bu yaxınlarda eşitdim, bəzən qazilər intihar edir, hətta yas mərasimi də keçirlər, demirlər. Belə olan halda çox xahiş edirəm, zəy vurun deyin. İndi bir qazi intihar edib və onu gizlədiblər, mən araşdırıram, görməli o niyə özün, yəni mənə gələn xəbərdə belə deyilir. Çox xahiş edirəm, belə olanda deyin. Ümumiyyətlə, nəsə bir haqsızlıq varsa, onu örtbastır edirlərsə, gizlədirlərsə, sizlərdən xahiş edirəm, zəy vurun, xəbər edin, deyin, efirə qoşulun. Rahim İskəndərli, 60-a yaxın deyil, 70-i keçdi, tamamilə doğrudur. Yəqin qazinin intiharını deyir, polkovnik bayaqları dedi. Günlər yazır, Aqil bəy, hər bir şəxsin pulunu hara necə xərcləyəcək özləri və vicdanları qarşısında hesabatdır. Güclə bazarı olmur bəy, kimlə kömək edirsə Allah minə vəzin versin. Günlər salam, Sərxan Qazi. Tabliğa bir yazır ki, bir də kanalizasiya sistemi ilə, işıq dirəkləri ilə ayrıca hasarı yol çəkdirdi. Ancaq kənd mollaları yığışıb dedilər ki, bu görünən işlərin hamısı haramdır. Çünki o pulu Rusiyada halal yolla qazanmayıb. Səhv edir, deyir o molla. O mollanın danışığı haramdır. Olmaz. Sərxan Günlər xanım, salam, xoş gördük. Hacıyev yazır Vaqif, Tahir Kərimli də baş olmayıb, nə də olmayacaq. Bütün yaşadığımız, düşündüyümüz şəraitin hamısında özümüz günahkarıq. Üç nəfər durub söhbət edir, onlardan da biri, ikisi polisə işləyir. Rəsmi Allah Yarova haqqı deyənə can qurban, ölüb yerə girsinlər. Nifrət edirəm deputatlarımızın içindən bir-iki nəfər çıxmaq şərti ilə. Əziz tamaşaçılar, mən baxıram, bizim daimi izləyicilərimizdən burada olmayanda gözüm axtarır. Çox hörmətli bizim izləyicilərimiz var. İndi adlarını deyəcəm, görə bilmirəm burada. Qamis ailəsi yazır ki, Ağdamda deputatı cavab ver, haradasan 5 ildir üzünü görmürük. Əkbər yazır, Azərbaycanda deputat var mı? Onlar özü üçün, məmurlar üçündür. Bizim deputat deyir, mən Vorzakonom, Tabliğa 1 deyir. Hörmətli Tabliğa 1, hansı rayonun deputatı, hansı ərazinin yazın, görək, Vorzakondur, avtoritetdir, Stremliyəşidir, Zalatoy Mujikdir, oğrudur. Hələ deyin, görək hələ kimdir, araşdıraq. Güllər Aqil Abbas gətirib, aparırlar MM-ə, 1 milyon yox, 2,5 milyonluq saat. Tabliğa yazır, yəqin Rövnəq Abdullayevın oğlunun qol saatından gedir. Günlər yazır, müqəvva, Sərxan, bu səfərbərlik niyə prezidentdən tutmuş nazir, məmur, deputat ballarını müharibəyə cəlb etmədi? Çox ciddi, doğru sualdır, hörmətli Sərxan bəy. Azərbaycanım, 50 nəfər tanıyıram, pulla hərbi bilet alıb, vay o insanların halına. Əskərlikdə olmamaq, pulla olmamaq, valla mən başa düşə bilmirəm. Əskərlik elə gözəl məktəbdir, hərb elə gözəl məktəbdir. Mehdi yazır, salam xanımlar və cənablar, Səməd Səmədov, qardaş polisin pulu az olsa yaxşıdır ki, sabah keçsin bizim tərəfə. Sərxan, polis heç vaxt maaşından, dolanışından narazı olmayıb, ilk növbədə, Hər çiftləri maaşını qaldırmaq lazımdır, əsas da düşmənlə burun-buruna duranların maaşlarını artırmaq lazımdır. Bəli, bu 100% olmalıdır. Samedov oxuyun, Samed Samedov oxuyun, babanın ruhu qənim olsun sənə,
kime yazıp bilmirəm. Mehdi yazıp, Eynullah Fethullahev, hansız Zakufdan, aha, Gülnar yazır ki, babanın ruhu qənim olsun sənə. Məhməd Əmin Rəsulzadanı deyir, Eynullah Fethullahev'a foto çəkdiyi üçün. Daha doğrusu, şəklin çəkdiyi üçün. Salam Gülnar, Mehdi yazıb, Sərxan bunun da işi gücü yoxdur elə bil. Mehdi, mən təklif edirdim ki, rəis, rəssam bütün deputatların portretini çəksin. Akif Xəlilzadə, niyə bir çalışırıq başqasına məsləhət verək, digər şəxsin işini burun soxmasaq yaxşıdır. Bir dəfəlik Yezidin şəklini çəksin, tört ökünçüsündən başlamasın, Gülnar yazıb. Akif bəy şəxsi iş olsaydı, siz deyən olardı, bu şəkil xalqa həqarətdir. Mehdi yazır, Eynullah Fethullahev, Əvvəz Zeynalını türməyə attıran deyil. Gülnar yazır, tək odur mu? Akif Xəlilzadə, maşın və pensiya Avropa standartlarına uyğun olmalıdır. Maşın və pensiya Avropa standartlarına uyğun olmalıdır, hətta bir az da yüksək. Necə ki, ərzaq və dərmanın qiyməti Avropa standartlarına üstələyir. Sərxan yazır, Akif, mədəni söz tapıb yaza bilmirsən, burun soxmaq nədir? Sən hansısa məsələyə fikir bildirəndə burun soxursan, ədəbli ol ki, hörmətli olasan deyə Sərxan. İskəndər İsmail. Hörmətli İskəndər İsmail, elə sona qədər gəlirdim ki, sizi görmürdüm deyə gözüm axtarırdı. Daim izləyiciləri, mən burada görməyəndə özüm də narahat oluram. İskəndər İsmail yazır ki, başqasının, yəni rəisinin, Hüseyin Cavid demiş, yüksəliş varsa səbəb alçaqlıq ifadəsinə uyğunlaşması qəbul edilməzdir. Xoş gördük dostlar, xoş gördük İskəndər İsmail. Sərxan yazır ki, İskəndər bəy, salam, xoş gördük. Hörmətli İskəndər bəy, bayaqdan elə deyirdim ki, görmürəm, sizin adınızı səkəcəkdim, xoş gördük. Günlər xoş gəldiniz bəy. Və davam edirəm dostlar. Azad Rəfi, Adil bəy, yazılmamış gözəl ənənəmiz məhv olur. Nəqliyyatda yaşlı insanlara yer vermirlər. Cavan oğlan durub cavan qıza yer verir. Nənəsi yerində qadın isə ayaq üstə dayanır. Bunu müzakirə etsən əla olar. Başda Azad Rəfi, hörmətli izləyici. Həmişə də mənə Adil bəy yazırsınız. Agil bəy. Mən adım Agil Alışov. Amma belə xoşunuz gəlirsə Adil bəy də yaza bilərsiniz. Mütləq onu biz müzakirə eləyərik. Vaxt gələr, onlar da qocalar. Bir gün, yax, görüm hələ bu ifadəni yontalayıb deyərəm, əziz izləyicilər. Bəzi sözlər var ki, onu gərək bişirib deyəsən də. Muhammed Mustafa, Agil qardaş, bayrağımız, xalqımız təhqir olunub. Bayaq, hörmətli izləyici, polkovnik Fəttahov danışdı. Bayrağımızın təhqir olunması, yəni təhqir dirəyi vurub aşırıblar Rus sülhməramları. Bax, görürsün, neçə vaxtı var Ruslar, burada gündəmi dəyişir, fikirləri dəyişir. Amma mən etiraf edim ki, xalqımın gücünə arxayınam. Amma xalqımın içində o qədər xəyanətkar insanları yerləşdiriblər ki, tribunadan xəyanətkarlar danışır. 37-ci ildə güllələyirdilər. Bugün linç edirlər, linç. Vallahi elə sözlər var ki, adam deyə bilmir, həm çəkinirsən, həm əlində fakt yoxdur deyə çəkinirsən. Amma elə bir proseslər gedir, elə bir insanları yerləşdirirlər və o insanları yetişdirirlər, hazırlayırlar ki, sabah sənin bir cümlən asqırmağın, öskürməyin, nə bilib, gündəmi dəyişsin. Və o gündəmi dəyişən insanlar hazırlamış insanlardır. Pul verirlər, abunə toplayırlar. Facebook şəbəkəsində aktivləşdirirlər. Allah cəzalarını versin. Elə hamısını. Demə, İskəndər İsmail, Sərxan bəy, Güllər xanım, xoş gördük.
Bəhruz Hacı Salam Səngər TV veteranlara bir dəfəli 750 manat verilməsi barada xəbər yayılmışdı. Nə qədər doğru olduğundan xəbərimiz varmı? Veteranlara bir dəfəli 750 manat verilməsi. Elə bir xəbər eşitməmişəm, yoxdur. Bəzən xəbərlər var ki, sosial şəbəkələrdə yayılırlar səhifənin abunəsini artırmaqdan ötürü. TikTok səhifəsidir, nə bilim Facebook'da. Belə bir xəbər yoxdur. Olsaydı, mən bilərdim. Amma Allah ağzınızdan eşitsin. Muhammed Mustafa Zəngəzir postu ilə bağlı post Zəngəzir İnşallah olar, hörmətli Muhammed Mustafa Zəngəzir Bəzən bu Zəngəzur dəhlizin insanlar qarışdırır, ərazi elə bilirlər ki, biz gedib Zəngəzuru götürəcəyik, olacaq bizim. Biraz o məsələlərdə çox adam qarışdırır. Zəngəzur dəhlizinin təyinatı nə olacaq? Naxçıvan dəmir yol xətti, yük daşımalar. İskəndər İsmail yazır ki, Bəhruz bəy yalan informasiyadır. Bəli. Akif Xəlilzadə, Sərxan, əgər bir insan sənə öz işi üçün biraz el kömək istəyirsə, onda ona məsləhət ver. Məsləhət verəmişsə, onda fikrini bildir. Ancaq bir işin sənə aidiyyəti yoxdursa. Muhammed. Akif Xəlilzadə ən sürətli qiyməti artımı avtomaşinlər texniki baxışında olub. Ən sürətli qiymət artımı avtomaşınların texniki baxışında olub. Rüşvəti deyirsiniz, yoxsa rüsumları?